Gələcəyə baxış Amerika Birləşmiş Ştatları Azərbaycan forumu iki ölkə arasında əlaqələrin daha da inkişaf etməsinə mühüm töhfələr verəcək. Deyən Amerikalı kongresmen Jonathan Barnett bildirdi ki, ölkələr arasında əlaqələr ideal səviyyədədir. Forum mühüm məsələlərə həsr olunur və burada hər iki ölkənin nüfuzlu şəxsləri iştirak edəcəklər. 97-ci düzəlişə toxunan kongresmen bildirdi ki, onun ləğvi uzun müddətli prosesdir və Arkansas başda olmaqla bir sıra ştatlar bu qərarın ləğvi üçün kongresdə mütəmadi iddia qaldırır. Təmsil etdiyim Arkansas ştatı Xocalı soyqırımı tanıyan ilk ştatlardan biridir. Məsələ ilə bağlı təşəbbüs qaldıranlardan biri də mən olmuşam. Xocalı hadisələrinin dövlət səviyyəsində də tanınması üçün kongresə bir neçə dəfə müraciət ünvanlamışıq. Amerikalı kongresmenin sözlərinə görə Azərbaycan iqtisadiyyatı sürətlə inkişaf edir. Son illər yerli və xarici investisiya yatırımlarının sayı xeyli artıb. Enerji və digər sahələrdə də ciddi uğurlar əldə olunub. Bakıya ikinci səfərimdir. Ötən bir il ərzində Bakı müsbətə doğru çox dəyişib. Şəhərinizin və ümumilikdə ölkənizin gözəl və parlaq gələcəyi var. Qeyri-neft sektoru üçün də yaxşı potensial var. Azərbaycanın dünyada gündən-günə artan nüfuzunu yüksək qiymətləndirən Mississippi ştatı kongresinin üzvü Hank Zubrun fikrincə, Azərbaycan ilə Amerika arasında münasibətlər çox möhkəmdir və uğurla inkişaf edir. Parlamentari bildirdi ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ölkəsini də narahat edir. Birləşmiş Ştatlar münaqişənin tezliklə və sülh yolu ilə həllində maraqlıdır. Ermənistan-Azərbaycan torpaqlarının 17-18%-ni işğal edib. Münaqişənin tez bir zamanda həllini istəyiriksə, ABŞ-la yanaşı digər böyük dövlətlər də vasitəçilik missiyasını intensivləşdirməlidir. Bakının Mississippi'nin Ocean Spring şəhərinə bənzədən və mətbəximizin oxşar olduğunu vurğulayan Hank Zuber Bakını gözəl və cəlb edici şəhər adlandırdı. Bakı çox maraqlı şəhərdir. Şəhərinizdə klassik arxitektura və müasir binalar vəhdət təşkil edərək insanı heyrətləndirir. İlk dəfədir Bakıdayam. Gördüklərim məni valeh etdi. Düzdür, şəhəriniz haqqında eşitmişdim, amma bu dərəcədə gözəl olduğunu bilmirdim. Mississippiyə qayıtdıqda gözəl Bakı şəhəri, ləziz və dadlı mətbəxiniz, eləcə də Azərbaycan həqiqətlərini dost tanışma, həmkarlarıma bölüşəcəm. Xatırladaq ki, gələcəyə baxış Amerika Birləşmiş Ştatları Azərbaycan forumu sabah öz işinə başlayacaq. Allahverdi Nadiroğlu, Ceyhun Mustafayev, Lider TV.